o qədər yıxılmışam, əzilmişam. Elə olub ki, az qalıb hara qolum da qırılır. Amma heç vaxt qorxmam, gözüm qırılmıyor. Gözəl sürür atı. Yəni heyvanlara da çox məhəbbəti var. Elə bil ki, o stres atanda, məsələn, yarış qavaqları at sürür, çox sürür. Ondan elə bil ki, fikrini məsələn yayındırır. Hər yarışdan gələndə dincəlmirdi bu insan. Elə yoldan zəng gəlirdi ki, eşən, gəl çatıram, gedək at sürək. Atı demək olar ki, hər tərəfli bilirəm. Atı necə yəhərləmək lazımdır, necə sürmək lazımdır. Hər tərəfə bilirəm. Ücə mən özüm üçün başqa maraqlar axtarırdım. Atosla minirdim, ehtiyat edirdim ki, yəni balaca bir yerdə sürürdüm. Babam dediyim kimi uzun illər bundan qabaq gördü, əsəbləşdi ki, yəni bir şey ki, sənin altındadır, sən onu idarə eləsən, o səni idarə eləmir. İdman evinə gəlməkdə əsas səbəbkar mənim babam olubdur. Babam özü idmançı olub, küləkçi olub. O qabiliyyəti məndə görürdü. Hələ babam demək olar ki, məni çox istəyirdi. Həmişə yanında saxlayırdı ki, mən ona kömək eləyim. O görürdü ki, məndə artıq o uşaq vaxtından bəlli olur, edir. O qədər cəld idin ki, o qədər istəyirdin nəsə eləyəsən ki. Belimdən məni öz divanının əyağına bağlayırmış ki, əlim çatmasın. Bir gün ərzində 3 saat, 4 saat ora-bura, ora-bura diviceni, necə deyirlər, gedib gəlirdin, axırda yorulubcaq divanın dibində yatırdın. Mən heç istəmirdim. O vaxt atamda görürdüm, qolu qırılır, qulağı qırılır, belə. Deyirdim, əşk zədə alar, idmançıları görürdüm də hamısı zədəli. Bunu mən istəməmişəm heçə bax. Apardım hazırlıqlara qoydum, musiqi məktəbinə qoydum. Hara qoydum, oradan qaçırdı elə idmana qaçırmış. İdmanım onu biz dayandıra bilmədik də. Eləcə gördük idmandadır. Məlim zəng eləyir, gəlmir. Haradasan, buradayam. Ay, mən eləcə baxıram, baxıram. Gördüm, yox, bu uşaqda çox talant. Özü texnikalı güləşçidir. Nətər deyim, gözəl güləşir. Sərbəst güləşir. Yəni, heç deyir, mən demərəm, mənim qabağımdakı məndən güclüdür. Həməşə rəqibimə deyir, mən elə baxıram ki, o məndən güclüdür. Axırıncı dəfə demək olar ki, 2 il, 3 il məncə cido növüzü ilə məşğul idim güləşim. Elə bir moment oldu ki, müəllimlər qərara gəldi ki, mənə sərbəst güləş növlədə yollasınlar. Həftədə 3 dəfə sərbəst məşğul olun, 3 dəfə cido. Sərbəst növ həftədə 3 dəfə getdikdə tanımış idmançılar gördüm, tanımış simalar gördüm, Avropa çempionu, dünya çempionu. İtirkonun özü, Barsovqanın özü mənə özünə çox cəlb elədi. Həftədə 4 dəfə, 5 dəfə məşğul olmağa başladım. Yavaş-yavaş cidoya soymağa başladım. Belə-belə bu maraq məndə yarandı. Tam olaraq sırf sərbəst növü seçdim. Get-gedə bu artıq profesional yarışlara başladı çıxmağa. Məsəl üçün, lap uşaq idi də, 15 yaşında Avropanı başladı. O hələ gənclər arasında güləşməyə birinciliyə əldə etdi. 46 kilo idi səhv eləmirəm. Sonra başladı o güləş, nə bilim, hər güləşə bu həvəslə hazırlaşıb gedirdi. Elə olurdu güləşə hazırlaşan vaxtı gedirdim, anayam da pişirirdim, deyirdim uşaqların hamısı da qov biraz qüvvə yıxsın, boy çəki saldı, boy belə elədi. Bunların özlərinin xüsusi yerləri var. Elə bil, məş başladı, bunlar gedirlər, qəfəs deyilən bir yer var, orada qalırdılar. Orada bunlara xüsusi qayğılar, yemək deyətik, çizgi, hər şeylərini bunların
demək, federasiya hər şeylərini təmin edib. Yəni, mən deyə bilmərəm ki, bunların bir şeylərini təmin eləməyibdir. Orada yaxşı buna baxıblar ki, bu yaxşı güləşçi olub da. Düzdür, ölümü? Baxılmasa nətər ola bilərdi? Toğrul elə bütün yarışlarda da, elə mən Toğrulu ümumiyyətlə yarışdan qabaq sorsudum ki, Toğrul, Azərbaycan birinciliyinə geçsəm, nətər olacaq. Toğrul heç vaxt demirdi ki, mən ya uduzaram, ya. Elə deyir, elə mənəm, çempion mən olacaq. Moskvada keçirilən dünya çempionatında 55 kg çəkidə öz gücümü sınadım. Qrupum həddindən artıq çətin idi. Mən tanıdığım idmançılar, hamısı var idi. Avropa çempionu, dünya üçüncüsü, olimpiya oyunlarının birinci mükafatçısı. Orada 5 görüş keçirdim finala qədər. Ya, hər kəs şokda idi ki, bu kimdir, bu haradan gəlib, necə gəlib. O xatirələr yada düşəndə də içimdə həyəcanlı olur. Mən 17 yaşında dünya çempionu ola bilərdim. Öz əllərimin içindən öz qələbəmi verdim. Kimin 10-cu ildən sonra artıq kariyeramın demək olar ki, önü açıldı. Ondan sonra hədəflərim daha böyüdü, istəklərim daha böyüdü. İnamım özümə 1-ə, 5, 1-ə, 10 demək olar ki, artdı. Artıq güclü rəqiblər gördüm. O rəqiblərin hamısına qalib gəldim. Heç kim düşünə bilməzdi ki, mən o rəqiblərə qalib gələm. Heç kim tanımırdı. Ya 2010-cu ildən sonra artıq düşündüm ki, mən 17 yaşında kişilər arası dünya çempionatında gümüş medal qazana bilirəmsə. Özdə qızıl medala çox az bir vaxt qalmış. Ya mən ondan sonraki vaxtlarda dünya çempionatlarında, olimpiya oyunlarında real bir namizəd ola bilərəm. Real bir güləş aləmi üçün, dünya güləş üçün yeni bir sima ola bilərəm. Və mən buna özümü inandırdım və inandım və nəticəsini də gördüm. Düzdür, mən hər şey deyə bilmərəm tək eləmişəm. Dövlət tərəfindən dəstək, Milli Olimpiya Komitəsi tərəfindən dəstək, federasiyamızın dəstəyi, məşqçilərimizin dəstəyi, şəxsi məşqçinin dəstəyi. Burada hər kəsin əməyi var, hər kəsin necə deyirlər, zəhməti var. 2010-cu ildə Toğrul Respublika çempionu olub, gənclərdən ibarət və Toğrulu Avropa çempionatında yarış aparmışam. Toğrulu elə bil ki, məşq keçəndə və yaxud yarışda, qırağdan baxanda daha yaxşı görsənir də. Elə bilim, mən qırağdan baxıram ki, deyirəm, bu momentdə bu fəndi eləmək olar, çünki mən onu fikirləşənə kimi Toğrulu onu eləyir. Qarşısına məqsəd qoyan uşaq olur. 20 günə bu bədən toplaya bilir. Yəni, o qədər bunda texnika var, o qədər bunda, məsəl üçün, iradə var. Nə dedisə də eləyəcəkdir. Şükürlər olsun ki, getdi idmana, gözəl güləşçilər, adlı sanlı güləşçilərdən oldu. Yəni, yayınmadı heç ərə. Gözəl idmançı dostlar oldu, gözəl müəllimlər oldu, gözəl sayıldı, seçildi. Nailiyyət verdikcə onu təhsilə də yönətdilər. İdman Akademiyasını qutardı. İndi də hüquq fakültəsini ikinci kursu davam elətdirir. Hər dəfə Gəncəyə gələndə gəlir, ilk müəllimi kimi məndən əlaqə yaradır. Təəssüratlarımızı bölüşürük, fikirlərimizi deyirik, həmişə əlaqə saxlayır. Təəssüratlarım mənim ən sevimli şagirdimdir. Hazırlıqlı gəlirdi, hazırlıqlı gəlməyəndə də həmişə dərs müddəti öyrənirdi tənəffüs vaxtları. Çox sağ ol, həmişə gözləyirdi sən yolumu. Toğrul o şagirdlərdəndir ki, həmişə nümunəvi olubdur. Hey,
Özüm haqqında yəni bir söz deyə bilərəm ki, bu mənim xarakterizə, necə deyərlər, bir kişi kimi müxtələşməyimin hər şeyi, sərbəst küləşi demək olar ki, idmana borçluyam. Çünki mən idmanın içində böyümüşəm, idman tərbiyəsi almışam. Elə bir yarışlar olub ki, üçüncü yerə də çıxmışam, ikinci yerə də çıxmışam. Amma heç bir vaxt düşünməmişəm ki, mən qalib gələ bilmərəm. Rəqib güclüdür, rəqib istedadlıdır, rəqib artıq şeylər bilir, rəqib məndən artıq hazırlaşır. O şeylər heç vaxt psixoloji cəhətdən heç vaxt düşünməmişəm. Ancaq bir şeyi düşünmüşəm. Necə olur olsun, qələb olsun. Amma düzgün qələb olsun. Əzimkar qələb olsun, layiqli qələb olsun. Mən həmişə Toğrul yarışında bir qədər belə həyəcan hissi keçirdirəm. Çünki Toğrul, mənə bir şey deyirəm, istənilən rəqibə qalib gələ bilər və hansısa bir təsadüf nəticəsində də uduza bilər. Bu cəhətdən onun belə bir xüsusiyyəti var ki, o mübariz olmaqla yanaşı, eyni zamanda qələbəni çox effektlə qazanmaq istəyən bir idmançıdır. Ona görə bəzən onda problemlər yaranır. Çətinlik həmişə olub. Hər bir işin müəyyən bir çətinliyi var. Amma müəyyən bir pik nöqtəyə çatandan sonra insan o çətinliyi çəkdiyi üçün yəni sevinir ki, yaxşı ki, bu çətinliyi gördüm. Hər bir çətinliyin arxasında yaxşı bir şey durur, yaxşı bir rezultat, nailiyyət dayanır. Ona görə hər şeyə dözmək lazımdır. Bir ana kim məndə də, onun üstündə əsmişəm, valla. Nə gecəm olub, nə günüzüm olub. Bakıda qalan vaxtlar hələ deyirəm. Görən nə qayırdı, neynədi, nətər olacaq. Bu çəki salan günləri bir gün getdim, yanında qaldım. İnan Allaha, mən ağladım eyəməli başda o çəki salanda. İdmançıların hamısı əziyyət çəkirlər. Valla, əziyyətsiz bəhrə görənməzlər. O çünki deyir, ona nə verdilər, nə qayırdılar, hamısı əziyyətlərindəndir. Olimpiya oyunlarının gecəsi hansısa bir idmançı əgər deyirsə 8-də yerimə girib uzanıb, rahat yatıb səhər 9-da durub yarışa gedirəmsə məncə bu biraz şişirdilmiş və qabardılmış olar. Olimpiya oyunlarının istər 2 dəfə Olimpiya oyunlarının qalibi olsun, istər 3 dəfə Olimpiya oyunlarının qalibi olsun. Mən bu canlı görmüşəm, şahid olmuşam ki necə düşüncələr olur, necə fikirləşsən, səhər üçün hər şey düzüb qoşsan. Özün özündə birinci rəqib, bütün rəqiblərlə güləşirsən, o döşək hiss eləyirsən. O da vaxt o qədər sürətli gedir ki, bir də gecə yarı ailəsən ki, saat 3, 4, 5, sabah açılır, hələ yata bilməyibsən. Elə bir şeylər baş verir. Now to the gold medal bout and Toğrul Azgarov of Azerbaijan. Bütün nə qədər ailə üzvlərimiz varsa da, xalam, məsələn, qardaşım, bacım, ondan sonra uşaqların hamısı elə həyəcanla ora baxırdıq. O gün iki Azərbaycan idmançısı finala çıxdı və birinci Toğrul görüşdü. Mənim heç yadımdan çıxmır. Mənim yanımda deməli beynəlxalq güləş federasiyasının nümayəndələri əyləşmişdilər. O cümlədən Rusiyadan olan nümayəndələr və onlar deyirlər ki, bu medallardan biri 100% sizindir, o birisi bəlkə həm necəsi olar. Əsasən də ruslar dedilər ki, çünki Toğrulun rəqibi rus güləşçisidir, ki, ikinci döyüşdə siz qızıl medal alarsa, amma bunu biz yəqin ki alaraq, mən deyirdim, xeyr. Biz ikisini də almalıyıq və birinci medalımızı Toğrul alacaq. In the semi-final, Azgarov. Mən oturmuşdum Türkiyə yığma komandasının baş məşqçisi var, Adəm Bərəşov. O, mənim güləş üslubuma, gənc olmağıma həmişə mənim güləşlərimi izləyirdi, öz sözlərimi deyirdi. O,
gəldi mənim məhcimdə, mənim yanıma və yaxınlaşdı, dedi ki, mənim hər çəkidə bir favoritim var. Hər çəkidə özüm analiz edib bir qızıl medal yazmışam. 60'lıya toğrul əskərim. Bax, səni yazmışam. Səhər mən sabun göstərəcəm. O məhci bunu hiss elədi, Türkiyənin baş məhcisi. Sabah mən qalib gələndən sonra o gəldi, həmən sözləri dedi. Dedi, gördün, mən sənə demişdim. Və Toğrul çox gözəl çıxış etdi. Yəni, rəqibinə heç bir şans vermədi. Baxmayaq ki, onun rəqibi çox güclü bir idmançı idi, tanınmış idmançı idi. Həm birinci hissədə, həm ikinci hissədə heç bir şans verməyək qalib gəldi. Və mən özümü saxlaya bilmədim. Mən tribunadan qaçdım. Bu idmançılar sonra, yarışdan sonra çıxan bir yer var, arena var. Ora və Toğrul əlini qaldırdım. Bilməm, yəqin ki, sizdə o kadrlar var. Yəni, bu mənim üçün çox fərəhli və sevincli günlərdən biri idi həyatımda və mən həyatım boyu o günü heç vaxt unutmayacağım. Another attack from Asgarov. World champion and Olympic champion. Not many have done it. Right now, it doesn't look like it. Right now, the young man, 19-year-old, is on his way. He's got the position at the back for another takedown, and this will see it out. This will see it out. Kov is just about done. He looks exhausted. I don't know that he is going to try. He is not. He concedes defeat. Elə bir hiss idi ki, mən döşəkdən düşdüm, müəllimin üzərinə qaçdım, o qədər sevincliydim. Qarşıma çıxan insanlar hamısıyla qucaqlaşırdı. Düzdür, hamısı istəyirdi, hamısı təbrik edirdi. Amma elə insanlar var idi ki, tanımırdım. Onlar da məni orada ilk dəfə görürdü. İçimdən ancaq cobut səsinə desək qışqırmaq gəlirdi. Çünki başa düşmürdüm. Çox böyük bir şey idi. Finalda onun qələbəsini görəndə istər-istəməz sevincimdən, gözlərimdən yaş gəldi. Toğrul əlini qaldıran kimi, mən tribünadaydım, baxıcıların yanında, oradan baxırdım. Toğrul əlini qaldıran kimi birbaşa oradan heç kimdən görüşmüyüm, qaçdı mənim üstümə. Yəni, o YouTube-da da var, televizorda da var. Qaçdı mənim üstümə, qucaqlaşdıq. İstər-istəməz sevincdən göz yaşlarımı saxlaya bilmədim. Mən valıq qələbəni görəndə elə bir dəliyə dönmüşdüm. Təsəvvür eləyim, mən göz yaşımı, sevinç göz yaşımı saxlaya bilmirdim. O da oradan deməli, mən bilir həyəcanımı, ilk zəngilədi ya da mən olmuşdum. Təsəvvür eləyin, o görüş mənim yadıma düşəndə gənə deyirəm. Dizim yerdə, əlim göydə. Hələ mən dedim, siz Allah çəkmən, bilmədim elə çəkiliş gələcək. Mən ani baxırdım orada, çəkiliş heç mən bilmədim çəkiliş var. Sonradan mən istəyiləndə sonra deyirəm, baxıram özümə, deyirəm, boy, mən özümünə günlərə bir qoymuşam belə həyəcanla. Mən elə qışqırıb ağlayırdım da, məsələn, halal olsun, bala, halal olsun, Allah əziyyətini yerdə qoymadı, halal olsun. Məndən müsabiqəndə mən danışa bilmirdim. O qədər ağladım ki, nə bilim. Sevincimdən bilmədim nə varım. Zəng elədim, babasına zəng elədim, babasını təbrik elədim, öz telefonu yox idi. Dost tanışa zəng elədim ki, Toğrul qələbə çaldı. Bundan böyük sevinc ola bilməzdi. Toğrul Asgarov of Azerbaijan. So the gold went to Asgarov, Kudukov had to settle for silver, and the bronzes went to Scott and Dutt. Olimpiya kəndinə biz qayıdanda, mən saytlarda xəbərlərə baxırdım, ailəmizə baxırdım, anamın danışmağına baxırdım, babamın danışmağına baxırdım, valideynlərimə baxırdım. Mən açığı bir an bir dəqiqə baxdım. Bir dəqiqədən sonra mənim gözlərim doldu. Mən başladım öz-özümü ağlamağa. Həyatımda birinci səfər deyilə bir şey olur. Mən indiyənə qədər heç vaxt heç bunu doğmalarımın yanında yəni, deməmişəm bu sözü. Elə bir hiss idi. Bizim millətin, xalqımızın mənə yazdığı sözləri oxuduqca gözlərim dolurdu. Oxuduqca kövrəlirdim. Biz sadəliyə üstünlük verənik. Bir sıravi adam ki, o bir mənim oğlum deyir ki, o bütün Azərbaycanın oğlu. O bütün, nətər deyim, inanırsınız, o güləşəndə bütün qonum, qonşu, haralardan ona məsəl üçün alqışlar eləyib, ondan ötürü özünü öldürənlər var. Bir mən yox, bütün analar ondan ötürü özünü öldürür ki, Azərbaycanlıdır, yəni öz vətənimizin uşağıdır, qoy qalib olsun. O demişəm də, sən deyirəm, elin uşaqsan. Hamı öpür, hamı qucaqlayır, sağ ol, deyir, bayrağımızı qaldırdın.
mən adımızı yüksətdim. Hazır bir idmançı 2008-ci ildən başlayan bir gənc, 2012-ci ilə kimi hər il rezultat verən bir idmançı 2 dənə böyük bir yarışı iştirak etməmək üzrə müəyyən qədər gerilik yaradırdı. Dizim çox bərbat gündə oldu, yan bağlar üzrə saxlamırdı. Ağır bir əməliyyat keçdim. Bunun geri qayıdışı aşağısı il yarım, 2 il mənə vaxt lazım idi. Elə də oldu. Saytlar artıq əyəsi haqqında yazmağa başladı, məşq eləmir. Çünki pərdənin arxasını haradasa görən məni başa düşürdü. Amma görməyən insanlar, ola bilər elə insanlar var, çox istəyirdi, həmişə istəyirdi məni arenalarda görə. Görə bilmirdi, elə bilir ki, mən məsuliyyətsizəm, məsuliyyətsiz yanaşmıram, ücret olimpiyat çempionuyam. Necə deyərlər? Ulduz xəstəliyi deyilən bir şey var, ona tutuldu. Amma halbuki elə bir şey yox idi. Mən həmişə sakit qalmağa üstünlük verirdim. Çünki danışmağı xoşlamırdım. İstəyirdim ki, nəticə göstərəm, göstərdiyim işlə sübut eləyəm ki, yəni bu düzgün variant budur. Continental Celebration of Sporting Excellence, Friendship and Cultural Exchange calls to Baku. Avropa oyunlarının final görüşü mənim üçün çox vacibdir. Mən bayaq qeyd etdim, elə bir şeylər edə bilirəm ki, və onu sonra göstərə bilmirəm. O etdiyim şeylərdən biri də odur. Dünya mediasında bu fənd haqqında yazdı, danışdı. Necə edirəm onu, harada edirəm, o ancaq yarışda olur. Yarışda məsəl üçün elə şeylər eləyir ki, biz məşqdə onu eləyə bilmir, məşqdə o alınmır, məşqdə eləmir onu. Ancaq baxsan ki, yarışda qeyri-adi bir şeylə eləyib, sarından sonra soruşuram, sən bu filan şey elədin, bu nət elədin deyə sözünü də bilmədim, məlim, necə elədim onu. Həqiqətən də orada da cənab prezident medalını bu oyunumdan asanda təqdim eləyəndə də mən öz sözümü dedim cənab prezident, mən çox fəxr hiss eləyirəm. Bu mənim demək olar ki, arzularımdan biriydi ki, mən böyük bir arenada, böyük bir yarışın qalibi olub siz mənim boğazımdan medal asasınız. Bu mənim üçün böyük bir şərəfdir və mən buna layiq oldum və bunun üçün çox sevindim. Hər dəfə mən onu xatırlayanda inanırsınız, belə həyəcanla göz yaşlarından xatırlayıram. Ümumiyyətlə, Avropa oyunları onun üçün uğurlu oldu. Məhz həmin il Toğrul Vaşinqtonda Avropanın ən güclü idmançısı mükafatını aldı.
of the European Games 2015 too. Togrul Ashgarov of the National Olympic Committee of the Azerbaijani Republic. Thank you very much, Anok. Çok sağ ol, Anok. Son olimpiyat oyunlarında da, Rio'da keçirilen olimpiyat oyunlarında da çok intensiv məşqlərimiz, necə deyirlər, fiziki, taktiki, texniki hamısı artıqlamasıyla necə deyirlər, yerinə yetirilmişdi. Biz əlavə 20 gün qabaq adaptasiya üçün ora yollandıq, yerləşdirildik, başladıq. Orada xırda məşqlərimizi eləməyə, səhvlərimizi seçdirməyə. Bir şey də var idi ki, mən ora olimpiyat çempionu kimi iştirak edəcəkdim. Mənim ikinci olimpiyonlarım idi. Hardasa həyəcan var idi, amma birinci qədər deyildi. Müəyyən bir necə deyilə, təcrübəyə malik idim mən. Rio'da keçirilən, Braziliyada keçirilən yay olimpiyonlarında, final görüşündə Toğrul mənə demək olar ki, rahatladı. Dedi ki, məlim, narahat olmayın, bu görüşü rahat udacam. Mən də Toğrula yaxındırmadım ki, yəni bu adam deyilsə udacam, onu 100% udacaq. Gözlənilməyən bir hadisə baş verdi. Görüş başladı. Rəqib mənə fərq təqdib elədi. Edəndə mənim almacıq sümüyümün üstünə düşdü. Mən 4 xallığa getdiyim üçün görüş tərsinə getdim. Mən ancaq düşünürdüm ki, hər kəs mənə baxır. Durum özümü yığışdırım, 4 xal alım, çatım, ya ikinci tayım. Mən səhv etdim, mən oturub gözləməliydim. Gözləməliydim, doktor baxmalıydı, özümə gəlməliydim. İndi mən soruşuram Toğruldan, Toğrul görüşü ucuz çıxandan sonra ki, deyirəm Toğrul, sən olimpiyat çempionusan, Avropa çempionusan, dünya mükafatçısısan. Sən niyə belə sərfə yol verdin? Biri var 2-0, biri var 4-0, biri var 6-2 hesabını uzadır, biri var 10-0 hesabını uzmaq olimpiyat çempionuna yarışan bir şey deyil. Toğrul izahını verdi ki, məllim, mənim gizgahıma zədə deydi. Ona görə mən huşumu itirdim. Huşumu itirdim, dedim ki, əsəbləşdim. Dedim ki, durub indim saat bunu udacam. Mən düşündüm ki, xalçanın qırağından, xalçanın ortasına gələnə kimi mən özümə gələrəm. Amma bu belə olmadı. Mən elə bil, udar məni tutmuşdu. Göz qaraltısı. Rəqib bunu hiss elədi. Rəqib imkan vermədi ki, necə deyərlər, fürsətdən maksimum yararlandı. Rəqib o şansı yaratmadı ki, birinci necə deyərlər, hissə 3 dəqiqə, 3-0, 4-0, 5-0 qutarsın, ikinci görüşüləş davam eləsin. Mən ikinci dəfə öz əyəğimə dolaşaraq 4 xallı fəndə getdim. Mən bilmirdim. Mən özüm idarə eləyə bilmirdim. Bilmirdim necədir, nədirdir, necə girir, necə çıxır, yolları heç birini bilmirdim. Amma yenə qələbə ondur, gücdə odur. Toğrul özünü itirmişdi, Toğrul. Yəqin ki, o döyüşdə o ilk zərbəni alandan sonra həkimə müraciət eləməli idi. Bir az özünü saxlamalı idi, vaxt almalı idi, amma doğrulda elə bildiklər olmadığı üçün o belə çaşbaş qaldı və bir dəqiqə içində bu yarışı durdu. Yəni, həyatda belə şeylər olur. Mən indi ümid edirəm ki, bundan sonraki görüşlərində Toğrul artıq bu təcrübəyə istinad edərək belə səhvlərə yol verməyəcək. Mənim növüm sərbəst güləş növüdür. Bu sərbəst sözünün mənası ilə hər şey var burada. Hər şeyi gözləməlisən. İlk öncə istəyərdim ki, mən böyüklər arası, kişilər arası dünya çempionatının gümüş mükafatını almışam. Gənclər arasında dünya çempionu olmuşam 2011-ci ildə. Mən istəyərdim ki, kişilər arasında dünya çempionu olum. İlk öncə medal kolleksiyamı tamamlayım. Və ondan sonra olimpiya oyunlarının qalib olmaq istəyirəm. Ola bilər ikinci yerə, üçüncü yerə. Amma mən istəyim, məqsədim odur ki, iki dəfə olimpiya çempionu olum. Bunun üçün də nə lazımdır?
üzərimə düşən işi layiqincə görməyə həmişə hazıram və indən sonra da hazır olacağam. Bütün hər bir şey özü nail olubdur. Tək özü, biri var kimsə eləyə, düzdür, dəd eləyir, kimsə. Bu, özü-özünü rəli salıb, özü-özünə hər şey eləyib. Bircə dənə də arzun, Allahın köməkliyindən. Üçüncü dəfə Olimpiya çempion olsun. Hazırlaşır da. Bir də evlənsin, ailə sahib olsun. Ayrı məm ona nə böyük arzum olar. Özü yaxşı uşaqdır, valideynə hörmətli, qanacaqlı, tərbiyəli. Söz deysəm, vallaq, 25 yaş var, bir dəfə başına aşağı salır mən söz deyəndə. Hansı uşaq elədi? Yəni, mən deyirəm ki, sən zamanın uşağı döysən. Bax, bu saflığına görə, bu təmizliyinə görə. Ayrı, ananın nə arzusu ola bilər ki? Həmişə Toğrulla mən oturanda məsləhət vermişəm ki, Toğrul, elə bir mövqeyi seçməlisən ki, hamı ilə yaxşı olmalısan. Həmişə istəmişəm ki, səni yaxşı yerlərdə görüm. Yüksək vəzifələrdə işləyəsən, yəni sən buna layiqsən, sən bunu yəni doğrulmusan, Olimpiya çempionu, ikinci və Olimpiya ikincisi. İnşallah bizim gələcəkdə, yəni bu günləri Toğrul gəncdir, 24 yaşı var, 25 yaşı var. Bu günləri o deməkdir ki, Toğrulun əziyi nəticəsindən idmanı bıraxdı, yox. Toğrul yəni travmasını müalicə edəcək, operasiya olunacaq və inşallah yəni böyük idmana qayıdacaq. İndən sonra inşallah mən Toğrulu iki Olimpiya oyunlarında da medal verməyə inşallah arzulayıram. Ona arzumuz odur ki, arzu edirəm ki, o daha çox yarışların qalibi olsun. Arzu edirəm ki, ailəsi olsun birinci növbədə. Ölkəmizi fəxri olsun, necə indi fəxridir. Daha çox həmişə bir dəfə, beş dəfə, 10 dəfə adını çəkək ki, Toğrul bütün olimpiyadalarda qələbə çaldı, qızıl medal qazandı. Toğrul inşallah indən belə Gənə Olimpiya çempion olmağı arzulayıram və öz işlərində uğurlar arzulayıram. Mən hələ ondan doymamışam Olimpiya çempion, istəyirəm bir də Olimpiya çempion olsun. Toğrul mənim ən sevimli idmançılarımdan biridir. Biz Toğrulla tez-tez görüşürük. Toğrulun bir məsləhətə ehtiyacı olanda da mənim yanıma gəlir və mən Toğrulu çox sevirəm. Yəni, bir öz balam kimi sevirəm və həmişə ona dayaq olmağa çalışıram. Və bundan sonra da olacağım. Arzum isə odur ki, Toğrul öz istədiklərinə nail olsun. Mən bilirəm ki, Toğrul yaxşı hazırlaşsa, ciddi olsa, 3 ildən sonra Tokyo'da qızıl medalı ala bilər. So